Azərbaycan ərazisində terror, təxribat və digər əməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvünün Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirildi. Hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirildi. Daha sonra məhkəmə istintaqının başlandığı elan edildi. Prokuror ittiham haqqını diqqətə çatdırdı. İttihama görə təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericilikdə nəzərə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin şəxslər ötən il 26-27 noyabr tarixlərində dövlət sərhədini qanunsuz olaraq keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən meşəlik ərazidə yerləşiblər. Təqsirləndirilən şəxslər ötən il dekabrın 13-ünə qədər həmin ərazidə terror təxribat törədiblər. Onlara Cinayət Məcəlləsinin 214-cü, yəni terrorçuluq, 228-ci qanunsuz olaraq silah və partlayıcı maddələr əldə etmə, saxlama, 279-cu qanunsuz silahlı birləşmədə qruplar yaratma, onların tərkibində döyüşmə və 318-ci dövlət sərhədini qanunsuz keçmə maddələri üzrə ittiham verildi. Hakim Əfqan Hacıyev bildirdi ki, ittiham məhkəmə istintaqında öz təsdiqini taparsa, təqsirləndirilən şəxslər 14 ildən 20 ilə qədər və yaxud ömürlük azadlıqdan məhrum edilə bilərlər. Prosesdə fasilədən sonra təqsirləndirilən şəxslərə sərbəst ifadə vermək təklif olundu. Təqsirləndirilən şəxslər məhkəmə qarşısında ifadə verdi. Qeyd edək ki, növbəti məhkəmə prosesi iyunun 29-una təyin olunub.